Azərbaycan hərbi qulluqçusunun döyülməsi görüntüləri və Ermənistanda keçirilən idman yarışında Azərbaycan bayrağının yandırılması hadisəsinə sizin münasibətiniz? Salam Sevinç xanım, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. İlk növbədə onu vurğulayım ki, bizim əsgər övladımızın əsir düşməsi və o şəkildə zorakılığa məruz qalması və eləcə də bayrağımızın oradakı idman tədbirində yandırılması bizim hamımızı təhqir edir. O əsgər övladımızın çəkdiyi acıları da hamımız hiss edirik. Bunlar bütövlükdə millətimizə aid olan, elə deyək ki, zərbələrdir əslində. Mən həmin əsir övladımıza Allahdan güc-qüvvət arzulayıram, valideynlərinə səbir arzulayıram. İnşallah yəqin ki, bir gün o da azad olub vətənə qayıdacaq. Yeri gəlmişkən dərhal vurğulayım ki, həmin əsgərimizin əsir düşməsində, əsgərlərimizin əsir düşməsində mən bir müamma da görürəm. Çünki ön cəbhədə olan əsgərlər, onlar xüsusi rabitə vasitələrlə mütləq təmin olunmalıdırlar. Nəyə görə onların xüsusi rabitə vasitələri olmayıb və hətta onlar dumana görə güya azıblarsa, əsas versiya budur, o zaman nəyə görə bu qədər dərinliklərə gedib çıxıblar, nəyə görə geri qayıtmağa təşəbbüs göstərməyiblər, rəhbərliklə əlaqə yaratmağa çalışmayıblar. Burada müəmmalar da var və bir daha altını cızmaq istəyirəm ki, çox təəssüf ki, hər dəfə belə hadisələr bir ürək ağrıdan məqamı da ortaya qoyur ki, ön cəbhəyə göndərilən əsasən o kasıb ailələrdə, yəqin ki, həmin əsir düşmüş əsgərimizin anasının danışığını eşitdiniz, onun hansı şəraitdə böyüdüyünü, hansı daxmada 4 uşaqla, hansı çətinliklərlə böyüdüyünü də gördük. Necə olur ki, bu qədər təsadüf ola bilməz axı? Bu şəhidlərin də əksəriyyəti, o cümlədən ön cəbhədə, ön səngərdə olan döyüşçülərin də əksəriyyəti, normal qidalanmamış, arıq, çəlimsiz, fiziki cəhətdən də zəif, təhsili də zəif, belə gənclər olurlar. Burada deməli çox ciddi bir neqativ hallar olduğu göz qabağındadır. Bunu gizlətmək mümkün deyil və bu azərbaycanlıları incidir. Azərbaycanlıların ictimai vicdanını incidir. Onsuz da ağır yoxsulluq şəraitində bir qarın ac, bir qarın tox, bir səhər böyüdülən həmin o gənclər, kasıb ailələrin gəncləri birbaşa ön cəbhəyə göndərirlər, xüsusi bir hazırlıq olmadan. Və ona görə də hesab edirəm ki, bu məsələyə sadəcə dumana düşüb, azıb gedib kimi başdan sovdu yanaşmaq lazım deyil. Müdafiə Nazirliyinin vəzifəsidir, borcudur, zəhmət çəksin vəzifəsini yerinə yetirsin və araşdırmalar aparsın. Bu kimi halların qarşısı alınmalıdır və xüsusilə də ön cəbhədə olanların hamısı ən müasir rabitə vasitələri ilə təmin olunmalıdır. Lazım olanda onlara operativ kömək getmək imkanları olmalıdır. Qaldı ki, məsələnin siyasi tərəflərinə. Əzizən vətənlər, əlbəttə bizi incidir, təhqir olunan bizik, o zərbələr bizim bir uşağın ağzına dəyməyib, bizim hamımız o zərbələri üzərimizdə hiss eləmişik. Amma siyasi baxımdan təhlil eləyəndə, burada əlbəttə ki, bu aqressiv hərəkətlərdən itirən Ermənistandır. Ermənistan özünü rüsva eləmiş olur bununla. Əsirə kimin gücü çatmaz ki? Əsirlə davranmaq hər bir millətin səviyyəsini göstərir. Hər bir millət, millət nə qədər sivildirsə, əsirlə o qədər sivil davranır. Millət nə qədər hələ də sivilləşə bilməyibsə, başqa ifadə işlətmək istəmirəm, deməli, öz gücünü əlində olan, kölə vəziyyətində olan, əli qolu bağlı, ona heç bir müqavimət göstərə bilməyən əsrin üzərində göstərir. Ona görə də hesab edirəm ki, burada əlbəttə Ermənistan uduzur. Eyni zamanda bayrağa münasibət baxımından da. Bəli, Azərbaycanda keçirilən idman yarışlarında da Ermənistan idmançıları iştirak ediblər və azərbaycanlıların ağlına gəlməyib ki, idman üçün gəlmiş insanları təhqir eləsinlər, onların bayraqlarını yandırsınlar. Deməli ki, bu bir daha bütün dünyaya göstərdi ki, Paşinyan və komandasının dünyaya təqdim eləmək istədiyi o mədəni, demokratik, sivil Ermənistan hələ yoxdur. Hələ ki, bu insanların qəlbində o qisas, kin, müharibə ilə yaşamaq, qarşısındakı rəqibə düşməncəsinə baxıb ona əzab vermək, belə hisslər var. Və bu baxımdan hesab eləyirəm ki, əslində Ermənistan bu hərəkətlərlə özünə zərər vurmuş oldu. Ona görə də təsadüfü deyil ki, həmin o bayrağı yandıran şəxsin vəzifəsindən uzaqlaşdırdılar, hakim partiyanın nümayəndələri buna qarşı çıxışlar elədi. İstəyirlər ki, bir təhər sifətlərini təmizləsinlər, amma xeyri yoxdur. Çox böyük bir
səhvə yol veriblər. İndi Azərbaycan dövləti ayıq olmalıdır, güclü olmalıdır ki, bu səhvdən istifadə eləsin. Gəlin, indi bir anlıq əksini fərz edək. Əgər Azərbaycanda erməni əsri ilə bağlı həmin o zorakılığın videosu yayılmış olsaydı, bütün dünyanı gəzirdi mi indi o video? Bütün dünyadan üzərimizə baskı gəlirdi mi? Əgər Azərbaycandakı idman yarışmasında Ermənistan bayrağı o şəkildə nümayişlərinə yandırılsaydı, bütün dünya indi bizdən danışırdı mı? İndi zəhmət çəksin Azərbaycan hökuməti də Azərbaycanın maraqlarını təmsil eləsin. Bütün dünyada Ermənistana qarşı həmin bu kampaniyanı apara bilsin. Amma hələlik nə görürük biz? Mən xəbərim var ki, Beynəlxalq Federasiya etiraz edib. Azərbaycandakı ABŞ və Böyük Britaniya səfirlikləri, Avropa Birliyi səfiri etiraz edib. Vəssalam, onlardakı Azərbaycanda olanlardır. Beynəlxalq mediada bunun böyük bir rezonansı yoxdur. Beynəlxalq qurumlarda bunun böyük bir rezonansı yoxdur. Nəyə görə? Çünki Azərbaycan hökumətinin belə bir ədalət tələb eləyəcək imici yoxdur. Bilirsiniz, mən bu barədə danışacağım, amma bir müammaya da qayıtmaq istəyirəm. Yəqin ki, hamınız fikir verdiniz ki, bu əsrimizin döyülməsi haqqında fotolar əsasən Sputnik vasitəsilə yayıldı. Yəni, bu Rusiyanın bütün keçmiş postsovet məkanında, Azərbaycanda da yer gəlmişə fəaliyyət göstərir Sputnik və eləcə də Ermənistanda fəaliyyət göstərən informasiya resursudur. Məhz Rusiyaya bağlı olan resurslar bunu təqdim elədi. Yəni, çox təəssüf ki, belə hallar çox baş verir indiki zamanda ki, əsirlərlə belə zorakı davranışlar olur. Amma onların hamısı dünyanın diqqətinə çatdırılmır, ictimaiyyətin diqqətinə çatdırılmır. Amma burada açıq-aşkar göründü ki, məhz Rusiya maraqlı oldu ki, o materiallar ictimailəşsin. Nəyə görə? Aramızdakı düşmənçilik dərinləşsin. Bizdə nifrət yaransın, bizdə qisas hissi yaransın. Eyni zamanda Ermənistan özünü artıq burada kükrəyən o qisas hissindən qorumaq zərurəti hiss eləsin. Yəni, bunu biz hər fürsətdə xatırlamalıyıq ki, Azərbaycanla Ermənistan arasında 30 il həmin bu körüklənmiş savaşın bitməməsi üçün Rusiya hər fürsətdən istifadə edir və qarşılıqlı nifrət doğuran hər bir məqamı əldən vermir, ondan təbliğat üçün istifadə edir. Qaldı ki, indi sonda ona toxunmaq istəyirəm ki, nəyə görə Azərbaycan hakimiyyəti bu məsələdən beynəlxalq müstəvidə yaxşı yararlana bilmir. Axı bu həmin Ermənistandır ki, öz aləmində fürsət tapmışdı ki, Azərbaycanın qeyri-demokratikliyindən istifadə edib, özünü bir sivil kimi, demokratik kimi göstərib dünyadan xallar toplasın, Azərbaycan hakimiyyətinin antidemokratiyasının üzərində Azərbaycana qarşı təbliğat qursun. Bəs nəyə görə indi Azərbaycan revanş götürmür? Çünki Azərbaycan hakimiyyətinin imkanı yoxdur. O haqqı itirib ki, durub humanizmlə danışsın. Beynəlxalq müstəvidə, beynəlxalq media qurumlarının qarşısında, beynəlxalq təşkilatların qarşısında anti-insani münasibətdən, qəddarlıqdan, acımasızlıqdan danışmağa üzü qalmayıb. Bugün əgər 70 gündür acılıq eləyən, heç bir təqsiri olmadan şərlənib həbs olunmuş Əlzamin Salayev bu şəkildə öldürülürsə, Azərbaycan hakimiyyəti hansı tribuna da gedib insanlıqdan danışa bilər, humanizmdən danışa bilər? Əgər bizim hələ bu gündə, neçə illərdir davam edir bu gündə gündəmimiz tərtər cinayətləridirsə, əgər bu ölkədə onlarla insan işgəncə ilə öldürülürsə, əgər bu ölkədə olmazın işgəncələri bu gündə davam edirsə, necə Azərbaycan hakimiyyəti gedib anti-insani münasibət müstəvisində Ermənistanı borclu çıxarsın, necə humanizmlə danışsın, necə insana insancasına yanaşmaqdan danışsın? Onu danışan kimi deyəcəklər ki, bu indi düşmənin əsgərinə eləyib bu zorakılığı və sən öz millətinə hansı zorakılığı eləyirsən, ona görə danışa bilmir. Başa düşürsünüz. Bax, buna görə dili qısadır. Beynəlxalq qurumların qarşısında insanlıq, humanizm məsələləri qaldıra bilmir. İkinci məsələ. Bilirsiniz ki, dünyada bir qeyri-rəsmi, bir ixtisaslaşma kimi bir məsələ var. Yəni, media qurumları da, beynəlxalq təşkilatları da, beynəlxalq qeyri-hökumət təşkilatları da hansısa sahələr üzrə ixtisaslaşıblar. Biri geopolitikanı araşdırır, biri real politikindən məşğuldur, başqa birisi, tutaq ki, yanacaq siyasətini araşdırmaqla məşğuldur və bir də var dünyada insan hüquq və azadlıqları ilə məşğul olan
beynəlxalq qurumlar və beynəlxalq qeydlər və eləcə də bu mövzulara həssas yanaşan liberal media. Bax, həmin bax, bu liberal camiyə ki var, onlar mətbuatda da, QHT-lərdə də, dövlət qurumlarında da insan haqlarından yanadılar. Onlar işgəncəyə qarşıdılar, onlar siyasi məhbus mövzusuna həssasdılar, onlar humanizmi təbliğ edirlər. O kəsim Azərbaycan hakimiyyətini əla tanıyır. Və o kəsimlə Azərbaycan hakimiyyətinin münasibətləri çoxdan qırılıb. Azərbaycan hakimiyyəti onları çoxdan ermənipərəst elan eləyib, onları hansısa maraqlara xidmət eləyən elan eləyib, onların bir çox Azərbaycanı gəlmək istəyəndə onlara heç viza verilməyib, nümayəndəlik açmaq istəyəndə imkan verilməyib, jurnalist kimi gəlmək istəyəndə onlara akreditasiya verilməyib. Həmin bax o dünyanın o liberal kəsimi, beynəlxalq insan hüquqları müdafiə təşkilatlarından ayrı-ayrı beynəlxalq qurumlarda çalışan insan hüquqları fəallarına qədər. Onlarla Azərbaycan hakimiyyətinin münasibəti gərgin olduğuna görə indi onlara üz tuta bilmir. Amma bu mövzularında müəllifi olardı bütün dünyada humanizmlə bağlı, anti-insani davranışla bağlı, fərq eləməz. Bu günləri bu Ukraynada baş versin, Azərbaycanda baş versin, Yəməndə baş versin, indi hal-hazırda yeni bir daxili bir konflikt başlamış, Sudanda baş versin, Myanmarda baş versin, dünyanın harasında baş verir versin, bəlli bir mətbuat orqanları, bəlli bir beynəlxalq təşkilat sistemi var ki, bu işlə məşğuldurlar. Həmin o qurumların hamısı Azərbaycandakı siyasi məhbus mövzusunu əla bilir, işgəncə mövzusunu əla bilir, polis zorakılığını əla bilir, Azərbaycan hakimiyyətinin zor üzərində bərqərar olduğunu əla bilir və Azərbaycan hakimiyyəti həmin beynəlxalq quruluşlara, həmin o dünyanın liberal insan haqlarından yana olan qurumlarına üz tutmaq şansını itirib. Ona görə də bu günlərin, deməli, Ermənistan belə bir böyük səhvə yol versə də, Azərbaycan hakimiyyəti bu məqamdan istifadə edə bilmir, Ermənistanı çətin vəziyyətə sala bilmir və bir müddətdən sonra təcrübəli və bacarıqlı, geniş əlaqələri olan Ermənistan xarici siyasəti malalayıb bu səhifəni qapadacaq. Bizim də bu dərdimiz yenə də biləcərdən o tərəfə keçməyəcək. Nəyə görə? Çünki Azərbaycanda bacarıqsız və öz əməlləri ilə, zorakı əməlləri ilə, korrupsiyası ilə özünü dünyadan qoparmış bir hakimiyyət var. Və o hakimiyyət Azərbaycanın milli maraqlarını müdafiə edə bilmir.